Hacıqabıldayıq, Hacıqabıl Sənaye Məhəlləsindəyik. Xatırladaq ki, dünən Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev bu Sənaye Məhəlləsinin açılışını etdi və Hacıqabıl Sənaye Məhəlləsində bir neçə zavodlar var, tikilib artıq istifadəyə də verilib və burada ümumiyyətlə həm texniki heyət, həm ümumiyyətlə rəhbər heyəti üçün inzibati binalar və digər istehsal sahələri üçün binalar tikilib. Ondan sonra bu böyük bir ərazini əhatə edir və biz birazdan bu ümumiyyətlə ərazinin əhatə etdiyi hansı istehsal sahələri ki var, onlar barədə biz geniş məlumat verəcəyik. Onu da bildirim ki, bu 2017-ci ildə prezidentin fərmanı ilə ümumiyyətlə bu Hacıqabıl Sənaye Məhəlləsinin yaradılması haqqında sərəncam imzalanıb. 2020-ci ildə isə artıq bu işlərə başlanıb. Və bir ildən də az bir müddət keçməsinə baxmayaraq artıq bu sənaye məhəlləsi hazırdır. Təbii ki, bu böyük bir işlər haqqında biz irəlidə danışacağıq. İndi biz hal-hazırda həmin bu sənaye məhəlləsində olan bir Elberg MMC-yə içərisində daxil olacağıq. Elberg MMC-də artıq işlər başlayıb, burada işlər gedir və istehsal prosesi barədə və ümumiyyətlə digər buradakı sənaye məhəlləsində olan istehsal sexləri və ümumiyyətlə zavodlar barədə bizə məlumatları çatdıracaqlar. Hal-hazırda biz buradayıq və Sumqayıt Sənaye Parkının rəhbər Mavini artıq buradadır və bizə bütün bu məsələlər barədə geniş danışacaq. Çünki bilirsiniz ki, sənaye parkları ümumilikdə Azərbaycanda yaradılan, son illər yaradılan layihələrdən biridir. Masallıda var, sonra digər rayonlarda, Neftçalada var sənaye parkları. Məsələn, Şərurda da tikilir sənaye parkları. Ümumiyyətlə, bu zavodlar haqqında bizə İlxan müəllim məlumat verəcək. İlxan müəllim, xoş gördük sizi. Təbrik edirik sizi bu yeni sənaye müəssisəsinin açılışına bağlı olaraq. Və bizə də maraqlıdır, tamaşaçılara da maraqlıdır ki, bu, ümumiyyətlə, sənaye məhəllələrinin yaradılması zəruriyyəti hardan yarandı və bunların əhəmiyyəti nədir? Bilirsiniz ki, ölkədə qeyri-neft sektorunun inkişaf etdirilməsi və iqtisadiyyatın şaxələndirilməsi əsas prioritet istiqamətlərdəndir. Bu istiqamətdə yeni-yeni sənaye müəssisələrinin yaradılması, emal müəssisələrinin yaradılması bizim əsas hədəflərimizdəndir. Bu baxımdan sənaye məhəllələri daha çox mikro, kiçik, orta sahibkarlıq subyektləri üçün əlverişli bir məkandır. Burada sahibkarlar üçün dövlət tərəfindən bütün infrastrukturla yanaşı, eyni zamanda hazır tikililər, yəni korpuslar tikilərək istifadəyə verilir və müəssisələr burada qısa müddət ərzində öz istehsalatını təşkil etmək imkanına malik olurlar. Sənaye məhəllələrində həm də bu imkan verir ki, sənaye məhəllələrində yerləşən müəssisələr bir kooperasiya əlaqələri genişlənsin və onlar qarşılıqlı şəkildə fəaliyyət göstərə bilsinlər. Burada ümumiyyətlə biz hal-hazırda hansı sahədəyik və burada nə istehsal olunur? Bu müəssisə belə deyək, avadanlıq istehsal edən müəssisədir. Yəni zavod istehsal edən, sənaye avadanlıqları istehsal edən müəssisədir. Ya bu müəssisənin ən müasir avadanlıqları da təchiz olunub və bu texnologiya imkan verir ki, deyək ki, tikinti məhsullarını istehsal edən zavodların avadanlıqları ilə təchiz etmək mümkün olsun. Ümumilikdə Hacıqabıl Sənaye Məhəlləsində 10 müəssisə qeydiyyata alınıb. Bilirsiniz ki, dünən açılışı olan 5 müəssisə, bunlar hazırda yerləşdiyimiz Elberg şirkətinə məxsus olan müəssisədir. Digər müəssisələr yük maşınları və xüsusi təyinatlı avtomobillərin istehsalı müəssisəsidir. Daha sonra gübrə istehsalı müəssisəsi, plastik taralar istehsalı müəssisəsi və su qabları istehsalı, iri su qabları istehsalı müəssisəsi fəaliyyət göstərir. Bir məsələ də var. Burada deməli həm də ki Azərbaycanda bilirsiniz ki, bütün bu məsələlər yaradılır. Bu məsələlər yaradılır. Bu layihələr həyata keçirilir. Həm də bunlar iş yerləridir. Bu insanlar üçün iş yerləridir və ona görə də buradan bir sual yaranır ki, məsələn, nə qədər burada insanlar işlə həm də təmin olunacaqlar? Ümumilikdə hal-hazırda ölkədə artıq qeyd etdiyiniz kimi 5 sənaye məhəlləsi fəaliyyət göstərir. Bu sənaye məhəllələrindən artıq 3-ünün fəaliyyəti təşkil olunub.
Bunlar Nefsala Sənaye Məhəlləsi, Masallı Sənaye Məhəlləsi və hazırda yerləşdiyimiz Hacı Qabul Sənaye Məhəlləsidir. Digər sənaye məhəllələri, Sabirabad Sənaye Məhəlləsinin artıq rezidentlər tərəfindən avadanlıqların quraşdırılması işləri aparılır. Şərur Sənaye Məhəlləsində isə tikinti işlərini artıq davam edir. Qeyd edeyim ki, gördüyünüz kimi bütün sənaye məhəllələri regionlarda yerləşir. Bu da əlbəttə ki, regionlarda insanların daimi işlə təmin olunması, xüsusilə də sənaye sayəsində işlə təmin olunmasında böyük əhəmiyyəti var. Hazırda 5 sənaye məhəlləsində 286 nəfər daimi işlə artıq təmin olunub. Ümumilikdə 5 sənaye məhəlləsi üzrə mövcud layihələrin iş yerləri 1000 nəfərdən artıqdır. Bu sənaye məhəlləsində isə 10 qeyd etdiyim kimi müəssisə qeydiyyata alınıb və bu müəssisələrin fəaliyyətinə 400-ə yaxın, 350-400 nəfərin cəlb olunması nəzərdə tutulub. Və bir də bir məsələ də, burada ümumiyyətlə bu sənaye parkında, Hacı Qabul sənaye məhəlləsində ki, bu müəssisələrin istehsal etdiyi məhsullar yerli bazar üçün də, yoxsa həm də hədəfi var ki, xarici bazar üçün? Bəli, demək, sənaye məhəllələri daha çox idxal əvəzlənməsinə hesablanmış layihələrdir. Nəyə görə? Çünki burada mikro, kiçik, orta sahibkarlı subyektləridir. Lakin bəzi layihələr var ki, məsələn, maşın qayırma, avtomobil istehsalı olan sayəsində, o cümlədən hazırda dayandığımız müəssisənin istehsal imkanları bizə bu imkanı verir ki, həm də ixrac olunsun. Artıq ətraf ölkələrlə, region ölkələrlə də müxtəlif istiqamətlərdə danışıqlar gedir. Çox sağ olun. Çox sağ olun. Xatırladım ki, hörmətli tamaşaçılar, biz Hacı Qabul sənaye məhəlləsində idik və burada yerləşən zavodlardan birində, müəssisələrdən birində Elberg MMC-dən sizə məlumatları çatdırdı və ümumiyyətlə Hacı Qabul sənaye məhəlləsi və Azərbaycanda qurulan sənaye məhəlləri barədə sizə məlumat verdik. Biz hələ də buradayıq və irəliləyən dəqiqələrimizdə efir boyunca biz sizə ümumiyyətlə bu Hacı Qabul sənaye məhəlləsi barədə digər məlumatları çatdıracağıq. Minnətdaram.